أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين وآله الطيبين الطاهرين المنتجبين. Əziz izləyicilərimiz, sizləri Quran dərslərində xoş gördük. Biz əlifba dərsində, yəni Quranın ilk öyrənmə mərhələsində 6-cı dərsdəyik. Biz işarələri keçdikdən sonra çatdıq bəzi işarələrə. O cümlədən sakin işarəsi, təşdid işarəsi, vəsl həmzəsi, yəni birləşdirici əlif və məd haqqında sizlərə qısaca olaraq məlumat verəcəyik. Sakin, buna sukunda deyirlər. Hər hansı bir hərfin üzərində qoyularsa, bu işarə, gördüyünüz kimi lövhədə də görürsünüz bu işarəni, sukun işarəsi hər hansı bir hərfin üzərində qoyularsa, həmin hərf olduğu kimi oxunacaq. Yəni, heç bir səsə malik olmayacaq. Məsələn, misal olaraq, ən, diqqət edirsinizsə lövhədə, ən, mən, yəni mim işarəsi, fəthəlidir, yəni ə səsi var mimin üzərində və mimdən sonra gələn nunun üzərində sakin işarəsi var. Yəni nun olduğu kimi tələffüz olunacaq. Ən, həl, yəlid, dəl hərfinin üzərində görürsünüz sakin işarəsi. Və bunu da qeyd edim ki, sakin ümumiyyətdə Qur'an-ı Kerimdə iki forma yazıla bilir. Biri açıq formadır, biri isə bağlı formada yazıla bilir. Yəkun, subhanə, bə hərfinin üzərində sakin. Əhəd, fir'aunə, fir'aunə. Diqqət etdinizsə, sakin işarəsi bu hərflərin üzərində, deməli, hər hansı bir hərfin üzərində qoyularsa sakin işarəsi, o hərif olduğu kimi oxunacaq. Əziz izləyicilərimiz, bir şeyə diqqət edək ki, sukun işarəsi bəzən vaxtı həmzənin üzərində qoyulur. Yəni, məddili əlif, məddili vav, məddili yə, bunlar bəzən vaxtı həmzə, bunlar dayaq olduğu üçün həmzə bunların üzərində qoyulur. Onun üçün bu hərflər oxunmayacaq və nəticədə həmzə oxunacaq. Diqqət edin bu misallara. Məsələn, mu'minun, mu'min kəlməsində diqqət edirsinizsə, burada vav işarəsi var və vav hərfinin üzərində həmzə durur və həmzə də sakinlidir. Biz bunu necə oxumalıyıq? Mu'minun oxumalıyıq, ya mu'minun. Yox, burada deməli, həmzə əlif rolun oynayacaq və ya rəsun, rəsun oxunmayacaq. Yəni, burada əlifi siz uzadıcı əlif hesab edə bilmərsiniz. Diqqət edin, misala, rəsun. Bunu biz necə oxumalıyıq? Rəsun, rəsun. Və ya tə'ləmunə, tə'ləmunə. Və sonraki misalımız yu'minu. Diqqət edirsiniz, həmin formalıdır. Yu'minu vavun üzərində həmzə işarəsi var və həmzə burada məhz əlifin rolun oynayacaq vavun üzərində olduğu üçün. Əziz izləyicilərimiz, sakin bəhsindən sonra keçirik təşdid bəhsinə. Təşdid nə deməkdir? Təşdidin mənası lüğətdə şiddətli oxumaq, sıxmaq bu mənanı daşıyır. Təşdidin bir mənası bundan ibarətdir ki, sakinli hərfi bir aradan gedir, ikinci fətəli hərfin üzərinə təşdid qoyulur, yəni sıxılır. Bir sözlə, təşdid Qur'an-ı Kerimdə və ərəb dilində olan təkrarları aradan qaldırmaq üçündür. Bir misala biz diqqət edək lövhədə, ənnə sözündə, ənnə sözün kəlməsində diqqət edirsinizsə, nun hərfinin biri sakin, biri isə fəthəlidir. Ən, nə. Biz o sakini oradan götürürük, ikinci nunun üzərinə təşdid qoyuruq. Necə oxunmalıdır? Ən, nə. İkinci misalımızda əvvələ kəlməsi. Əvvələ kəlməsində olan vaf hərfi iki dənədir. Əvvələ. Diqqət edirsinizsə, oxunuşu da çətindir. Biz birinci sakinli vavı götürəcəyik
və ikinci vavun üzərinə təşdid qoyacağıq. Olacaq əvvələ. Bir də oxuyuram əvvələ. Bu təşdid bəhsinə aid olan misallar. Təşdidə bir neçə dənə misal vuraq və o misalların üzü ilə təşdidi göstərək sizə. Birinci misalımız innə. İkinci misal mimmə. Üçüncü thummə. Fələmmə. Ləyəməssənnə. Bir də oxuyuram, iki dənə təşdid var bu kəlmədə. Ləyəməssənnə. Cəhənnəmə. Ləyəqulunnə. Diqqət etdinizsə, bu kəlmələrin də üzərində təşdid təkrarları aradan götürdü və gözəl bir oxunuş formasını meydana gətirdi. Və keçirik birləşdirici həmzə. Biz bilməliyik ki, birləşdirici həmzə buna təcviddə vasıl həmzəsi deyirlər. Vasıl özü birləşdirmə sözündən tutulub, yəni mənası birləşdiricidir. Vasıl həmzəsi kəlmənin ortasında oxunmur, yalnız kəlmələrin əvvəlində oxunur. Bu özü sonrakı bəhslərdə izah olunacaq, harda oxunur, harda oxunmur. Amma biz bu qədər bilək ki, vasıl həmzəsi birləşdirici həmzədir. Məsələn, misala diqqət edirsinizsə, val qaləmu, val qaləmu, val qaləmu da ləmdən qabaq və vav hərfindən sonra görürsünüz, işarə, kiçik sad işarəsi qoyulub əlifin üzərində. O, əlifin birləşdirici formasını bildirir. Bu kəlmədə, val qaləmi kəlməsində birləşdirici həmzə ortada gəldiyi üçün oxunmur. Amma bunun da qaydaları var ki, başqa bir dərslərdə, təcvid bəhslərində ki, nə zaman vasıl həmzəsi oxunacaq, nə zaman oxunmayacaq, o özü bir əlavə bir bəhsdir. Bu bəhsə biz çox girmirik. Sadəcə olaraq iki dənə misal, val qaləmi, val qaləmu və vaqfir kəlməsində diqqət edirsinizsə, vaqfir və əqfir oxunmur. Vavdan sonra gördüyünüz əlifin üzərində kiçik sad işarəsi var. Bu əlif vasıl həmzəsi adlanır və oxunmur. Bizim 6-cı dərsimizdə sonda olan məd haqqında istəyirəm sizlərə, əziz izləyicilər, biraz izah verim. Məd işarəsi uzadıcı əlifin, vavın və yənin üzərində gələn bir mədd işarəsidir. Mədd özü uzatmağa deyilir, yəni səsi artıq ziyadə uzatmağa mədd deyirlər. Yəni bir dənə hərfin səsini iki hərəkətdən altı hərəkətə uzatmağa mədd deyirlər. Mədd səbəbi var, məddin səbəbləri var. O səbəblər gəldikdə bu təcvid bəhslərində əlbəttə bəhs olunacaq. Deməli, bunun səbəbi gəldikdə məd baş verir. Amma biz burada hal-hazırda lövhədə gördüyünüz məd işarəsi dalğavari bir şəkildə yazılır. Burada diqqət edin, əlifin üzərində ə, yəni həmzədən sonra olan əlifin üzərində burada məd işarəsi var. Və yaxud da yənin üzərinə diqqət eləyin, yənin üzərində olan dalğavari məd yənin səsini 3 hərəkətdən 6 hərəkətə qədər uzada bilir. Və ya da hərfinin, da hərfinin üzərində olan da, da həmin həmd surəsində oxuduğumuz vələd dalin kəlməsində olan dalğavari məd həmin bu da hərfinin uzanmasına dəlalət edir. Burada biz bəzi kəlmələr oxuyaq sakinə aid, inşallah dərsimizi tamam edirik. Bir neçə dənə misal oxuyaq və bununla da dərsimiz tamam olur. Birinci misal, yavmi, qayri, ba'di, nəhnu, ma'akum, na'budu. Nəstə'inu, müstəqimə, ənəmtə, aləyhim, ləm yəlid,
ولم يولد لا يؤمنون قلوبهم سمعهم بمؤمنين ما يخدعون أنفسهم ما يشعرون يكذبون يعلمون مستهزئين مهتدين لا يبصرون رزقنا ويستكبر بعضكم يستعففن يرتع ويلعب ونحشرهم. Əziz izləyicilərimiz, bu misalların üzündən təmrin edərsiniz və bu dərsimizin sonuncu misalları idi. Sizlərlə görüşmək ümidi ilə. Vəssəlamu aleykum və rəhmətullahi və bərakətuh.